dayanmadan günəşə baxmaqla iki gözündə də fokuslanma qabiliyyətini itirdi. İsrail'de yaşayan qadının həyatı TikTok'da baxdığı bir video ilə alt üst olub. 25 yaşlı Rachel adlı qadın sağlamlığınız üçün günəşə dayanmadan yarım saat baxın tövsiyəsinə əməl edərək görmə qabiliyyətini itirib. Rachel TikTok sosial media platformasında yarım saat birbaşa günəşə baxmaq bədəni enerji ilə yükləyir, sağlamlıq üçün əlavə faydalar verir. İnformasiyasını təbliğ edən videoya rast gəlib. Videoda qədim Misirlilərin günəşlə bağlı bu sirri bildikləri iddia olunur. Gənc qadın məsləhətə əməl edəndə onun görmə qabiliyyəti bulanmağa başlayıb. Görmə sahəsində qara ləkə görünsə də Rachel əvvəlcə bunun müvəqqəti olduğunu düşünərək həkimə getməyib. Bir həftədən sonra görmə qabiliyyəti pisləşdikcə Rachel oftalmoloqa gedir və orada gözlərinin torlu qişasında lezyonların əmələ gəldiyini və geri dönməz zədələrə səbəb olduğunu öyrənir. Həkimlər günəşə qorunmadan baxan və xəstəxanaya gecikən Rachel'ın hər iki gözündə fokuslanma qabiliyyətinin itirdiyini və hazırda qismən görə bildiyini açıqlayır.